İkinci Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanın. Mən gənclərlə görüşəndə həmişə bir fikir onlara deyirəm, bir şua kimi oxumaq, oxumaq, yenə də oxumaq və oxumaq deyəndə mən yalnız təhsili nəzərdə tutmuram, sözsüz ki, o da vacibdir. Mən mütaliəni nəzərdə tuturam. Mənim formalaşmağımda ən böyük rolu valideynlərindən sonra ən böyük rolu kitab oynayıb. Mən trolleybuslə gedirdim dərsə, evdən biraz tez çıxırdım ki, bir artıq dairə eləyim. Trolleybusun o işığında oxumaq mənim xoşuma gəlirdi, orada oxuyurdum. Qəsdən ona görə evdən bir saat tez çıxırdım. Əfsuslar olsun ki, onu da etiraf edim ki, son zamanlar internet həyatımıza gələndən sonra mən bir o qədər də çox oxumuram. Bunu təəssüf hissi ilə deyirəm. Amma uzaq səfərlər olanda təyyarədə bir neçə saat keçirəndə çalışıram ki, onun heç olmasa bir qismini mütaliə ilə keçirib. Mənə tez-tez sual verirlər ki, çox gəzən bilər ya çox oxuyan. Mən də həmişə deyirəm ki, vatalar sözündə qüsur var, çünki çox gəzənlə çox oxuyan bilər. Oxumaq, yenə də deyirəm, yalnız təhsil almaq deyil, oxumaq mütaliə etməkdir. Kitab insanın həyatında çox böyük əvəzsiz rol oynayır. Həm də ki, kitab elə bir imkanlar yaradır ki, sən öz həyatında öz oxuduğun kitabları özün ekranlaşdırırsan öz beynində. Bu festival məsələ o imkanları yaradır. Siz özünüz necə təsəvvür edirsinizsə sevimli filminizi, belə də onu ekrana gətirə bilərsiniz. Bir trailer şəklində hazırlayıb təqdim edə bilərsiniz festivala. Bu həm sizin yaradıcılıq həyatınızda bir addım ola bilər, bir təcrübə ola bilər. Həm də ki, kim bilir, bəlkə gələcəkdə elə sizin rejissor kariyeranızda da ilk addım olar. Yekunda onu deyim ki, Book Trailer Festivalına qoşulan hər bir iştirakçı uğurlar diləyirəm. İddialı olun, ambisiyalı olun və uğur sizin olacaq. İkinci Book Trailer Festivalı. Kitabı tanıdın, kitabla tanın.